Hörmətli, mənim səsim biraz gürdü, qorxmayın. Amma mənə elə gəlir ki, siz sakit olacaqsınız, mən bir iki kəlmə deyəcəm. İndi bildim ki, xalq sizin məndən çox sevir. Məndə belə sakit deyilmamışdılar. Hörmətli, bizim qardaşlarımız, bacılarımız, hörmətli teatrı sevən xalqımız, hörmətli mədəniyyətə böyük hörmət eləyən bizim cavanlarımız, xanımlarımız, kişilərimiz, oğullarımız bugün gülüş gecəsidir. Mən təsəvvür eləyə bilməzdim ki, bizim xalqımızın belə ağır günündə xalqımızın deməli o qədər gülüşə ehtiyacı var ki, bugün bura bu qədər adam toplanıb. Mən bir sənətkar kimi 50 il səhnədə 70 yaşım var. Bugün Azərbaycan teatrının təntənəsi günü hesab edirəm bu günü. Bugün bizim gözəl sənətkarımız Arif Quliyev böyük bizim sənətkarların davamçısı kimi Mirzağa Əliyevin ondan sonra gələn Gülüş Məktəbinin böyük sənətkarları Yaşar, sonra Siyah Buş, sonra Həc Boba kimi sənətkarlarımızın davamçısı kimi bugün gənc sənətkarımız, ona baxmayaraq ki, yaşı o qədər də çox deyil, amma Azərbaycanın xalq artistidir. Heç bir tərəfdən də bunu mən demək istəyirəm ki, fikrimi çatdırmaq istəyirəm sizə ki, biz, bizim gözəl burada satirik müəllifimiz, bu saat mənim yanımda dayanıb, biz özümüz böyük sənətkar kimi, yaşlı adam kimi bugün Arifi təbrik edirəm. Mən istəyirəm ki, onun bugün günündə, bu günündə teatrının açılması münasibətilə, öz kollektivi olmağı münasibətilə, Azərbaycan Dövlət Dram Teatrı kollektivinin adından onu səmimi qəlbdən təbrik edeyim, ona can sağlığı, uzun ömür, böyük müvəffəqiyyətlər arzulayım. Arifin bir gözəl cəhəti var. Arif ona görə baxılır ki, Arifin ürəyi quş ürəyidir. Arif ona görə baxılır ki, Arif təbii adamdır. Arifin ürəyi ona görə böyüdür ki, onda aslan ürəyi, onun belə qüvvətli, qudrətli bir insan kimi xalqına, yetimlərə, bütün kasıblara əl tutması, onlara kömək eləməsi, onlara ev verməsi, onlara həyat verməsinin qarşısında baş əyirəm. Öz qorxunu arıqa. Salam əleyküm. Salam əleyküm. Salam əleyküm. Salam əleyküm. Yine hoş gördük. Məsləhəti siz verirsiniz. Bəli, mən verirəm. Məsləhət almağa gəlmişəm. Qardaş, deyirəm sən mənə məsləhət verirsən. Yaman şikayətim var. Bilmirəm nə tər eləyim. Kimə deyim? Ay yoldaş, salam verdim, bir sakit ol da. Salam demirəm. Deyirəm ki, mənim şikayətim var. Mənə məsləhət verin. Məsləhətxana buradır. Xeyr, bura məsləhətxana deyil. Sənə lazımdır qadın məsləhətxanasına gəl. Ay qardaş, nə qadın? Bura, bura, bura kişi məsləhətxanasıdır. Bəndim. Kişi məsləhətxanası, bura hüquq məsləhətxanası. Ay soğ, mənə də hələ hüquq məsləhətxanası lazımdır deyin görür. Mən bizim bu arvadın əlindən nə edeyim? Ki, hansı arvadın, hansı arvadın, ay yolda? Bizim arvadında da mən sənin gəlib, sənin arvadından şikayət edirəm, necə? Ay yoldaş, bilməz, bir deyin görür, ah, sizin arvad neymiş? Sənin xəbəri yox, qardaş. Yaman çox danışandır. Səhər açılandan axşama kimi. Axşamdan səhərə ki, bu insan nə qədər danışar, nə qədər danışar, sutkada neçə saat var, hə? 24 saat. 24 saat danışır qardaş, yığılmışam boğaza. Elə ki, gedirəm işə, yığır cəmatı bloka, dekil deyəsən, dekil deyəsən. İnan ki, o qonşu arvaqlar da salır xoda. Dekil deyəsən, insan nə qədər danışar, 1 saat, 2 saat, 3 saat, 4 saat. Ay yoldaş, ay yoldaş, ay yoldaş, əşi, bir... Deyən qoy ağzımı açımdır, hə? Sən niyə qoymuşsan mən sözümü deyil? Sən niyə, sən bizim
arvatta biter ki bu. Kardeş, iner blokun arvatlarını yığır bir yere. Hurustaldan, ayakkabıdan, divanından, paltodan, ne bileyim hurustallardan, nilelerden, hamsından danışır. Kardeş, ben bilmem ne terim. Ay yoldaş, bir sakit ol. Koy ağzım attım daha. Ay yoldaş, ahı siz ne demek istiyorsunuz? Koy diyeyim de, sen niye ben koymuşsan ağzımı açma? Kardeş, demokrat ediyor, bu sözümü diyeyim de. Sen niye koymuşsan hemen ağzıma? Ay yoldaş, ahısın bir imkan verin. Sen Elirzan'ı tanırsan. Hangisi Elirzan? O, Düşvera Vahid'in emsi oğlunun yeddesinin, dost doğma bibisinin evesinin, emsi kızın bazının eri. Tanımam. Onun arvadı onun özünden de beterdi. Bizim arvadı on yada koya geçmezdi kardeşim. Koya geçmezdi. O onu yığır bir yere. O gelir gelir pazarın altında ona rast gelir. İnan pazarın altında rast gelir ona. Ne kadar danışım be. Diyor be be. Yeke adamlar. Yeke çizem. Kıca içmek mi? Ay yoldaş. Ay yoldaş. Bir sakin ol. Yorum ahı sen. Ne demek istiyorsun? Sen kim nedir? Sen. Sen koy bir ağzımı açım deyin de. Beni söz dememişsem be. Devşeme çapma. Lan ne komutadan çapma. Koy. Ay kardeş. Sen bizim arvada kohumluğun yok da. Sen onun arva dörgen. Koy bunu ağzımı açım. Ay kardeş. Danış diyorum. Ahı sen sözün nedir? Ne demek? Sen sen haberin yoktu. Ele ki akşam olur. Ele ki gel de gören blok doldu arvatlarla. Bu yarabbi ne kadar danışır. Kulağım denk olur. İnan onun elinden baş gözüm çıkıp gitmek istiyorum. Sirem çıkıp geldim agar. Ay kardeş. Ne böyle danışma ay olur. Kardeş bir nefes. Bu maldan al birden. Ne bileyim alıp satma. Satıp al. Ay yoldaş bir oradan nefes. Oradan kalkır kosmosa. Orada danışan. Ay kardeş ekşi kulağım denge oldu ya. Ben. Deli kulağım denge oldu düz değil sen. Ay kardeş daha döze bilmirem. Kes sesini. Deli döze bilmirem. Yığın beni boğaza. Kardeş bana bir elaç ile. Ben onun eline ne inemeliyim? Ben o arvadın ne inemeliyim? Sen haberi yok değil mi? Beni yıkıp ev oğazan. Beni yıkıp oğazan. Sen haberi yok değil mi? Öyle hafselerle tanışın. Öyle hafseler. Ben anadan olmam. Sen haberi yok değil mi? Ben haberi yok. Ben diyorum ki senin ahir sözün nedir? Ben koy ağzımı açım da. Yeke kişi sen niye koymuşsan tanışın? Sen elinden ben şikayet edeceğim. Yıkacak o dedem amını. Burayı revize eylesin. Bessin. Ay yoldaş bir imkan ver. Ahım ben bilmek istiyorum ki sizin için. Ne demek istiyorsun? Koy ağzımı açım. Niye koymuşsun? Ne danışıyorsun? Sen bizim arvattan betersen. Biliyorsun? Ay yoldaş ben o arvanın ağzını nece yumum? Nece bağlayayım o ağzını? Ben nefes de et ver. O danışan gece danışır, seher danışır, akşam danışır, gün orta danışır. Ta yığılmışam. Ne deliyim, ne ter yumum onun ağzını. Ben indi senin ağzını yumarım. Ne ter eliyim. Kulaklarım bak. Yaxşı bilirler ki, evde arvadın torpağı bir yerden götürülür. Ben başa düşünürüm, evde arvad seni değiştirir, yoksa sen arvadın.